Hello əzizlərim, nə demək istəyirdim, nə danışmaq istəyirdim? Deməli, haradasa duet sumkaları, mənim maraqlandığım sumkaları belə deyək də 150-250 arasıdır. Və mən o sumka, yəni çantalardan birini şəhərin mərkəzindəki memlərdən gördüm. Mən memdən alış-veriş eləməyi xoşduram. Bütün dünyada belədir, normaldır. Sadəcə bütün dünyada memlər bizdən daha ucuz. Yəni bir memlinin qiymətlərini xoşduram, reklam olmasını deyim. Nəysə, şəkli gördüm və soruşdum. Bu glass çantası neçəyə? Və mənə dedilər, 150 arzayın. Əzizlər, second hand, glass, 150 arzayın. Abartmadınız mı? Hələ ondan sonra üstünə, nə bilim, 35-50 manat da qoyub gedib təzəsini alaram da eynisini. İkinci əl özdə hələ şəkildə nə bilinədir ki, təzə deyil. Bəzən ikinci əllərdə təzə olur, təzə. Təzə deyil, yəni iş az da olsa işlənilib, mən onu niyə almalıyam? Elə bil ki, kimsə alır, satır. Əslində, second hand onu qəfi quruşa alır haradasa. Demirəmi, 5 manata alır, 10 manata satmalıdır. Amma hər bir halda 150 manata satmaq kim alacaq onu? Qüves almaq arzusunda olan və qüvesin pulu olan insan gedəcək, onun üstünə 35-50 manat qoyacaq, əslini alacaq. Bilmirəm, gülüm bu hala, ağlayım bu hala. Bir qədər aşağı salında brend sumkaları second hand. Yəni ki, lüks brend deyil, axı, lüks deyil, lüksün aşağısıdır. Yəni ki, xaricdə qüves sıradan adamlar, biz necə 30-40 manatlıq sumka, çanta alıb gəzdirmirik, qüves də xaricdə elə bir xaricin dövlətin maaşlarını nəzərə alsaq, onların 30-40 azəninin sumkasına bərabər, bizim 30-40 azəninin sumkası bizim maaşlarla nəcürdür. Onlarda da elədir, yəqin ki, fikrimi izah eləyə bildim, sonu tünisi, onisi, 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 onis